بسم الله، الحمد لله، والصلاة والسلام على رسول الله وعلى آله وصحبه أجمعين. اللهم علمنا ما ينفعنا وانفعنا بما علمتنا وزدنا علما. أما بعد، bugünkü dərsimizdə Allahın izni ilə oruç tutan kəsin Ramazan ayında fikir verməli olduğu bəzi ədəblər və bəzi əməllər barədə danışacaq. O əməllər ki, müsəlman gərək onları işləməyə çalışsın və onları bu ay ərzində tərk eləməsin. Və onlardan birincisi iftarı tezləşdirməkdir. Bu barədə keçən dəfəki dərsdə də danışmışdıq. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm Buxari və Müslimin rivayət etdiyi səhih hədisdə belə buyurub: "Lə yəzəlun nəsu bi xeyrin mə əccəlul fitr." İnsanlar iftarı tezləşdirdikləri müddətcə xeyir içərisində olacaqlar. İkincisi də iftarla bağlıdır və o da iftarı rutabla və ya xurma ilə və ya su ilə açmaqdır. Rutab xurmanın, yəni xurmadan əvvəlki mərhələsidir. Xurma ağacında bitən həmən o meyvənin xurma olmamışdan əvvəlki mərhələsidir. Və o xurmadan onunla fərqlənir ki, o daha yumşaq və sulu olur. Artıq quruyandan sonra isə, bərkləşəndən sonra isə xurma olur. Və Ənəs radiyallahu anhu rəvayət edir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm namazı qılmamışdan əvvəl iftarı açardı bir neçə rutabı ilə. Əgər rutab olmazdısa, onda bir neçə xurma ilə açardı. O da olmazdısa, onda bir neçə qurtum su içərdi. Hədisi Tirmiz rəvayət edib və Şeyx Albani səhi olduğunu deyib. Ədəblərdən üçüncüsü, iftar vaxtı dua etmək. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm Əbu Hureyranın radiyallahu anhu rəvayət etdiyi hədisdə belə buyurur: "Sələsətun lə turaddu dəvətuhum, əl-imamul ədil, vəssaimu xinə yuftır, və dəvətul mazlum." Üç kəsin duası geri qaytarılmır. Ədalətli imam, oruç tutan iftar edərkən və məzlumun, yəni zülm edilmiş kəsin duası. Bu hədisi də İmam Tirmizi rəvayət eləyib və Şeyx Albani səhih olduğunu deyib. Başqa bir hədisdə Cabir İbni Abdullah radiyallahu anhu Peyğəmbərimizin sallallahu aleyhi və səlləm belə dediyini rəvayət eləyir: "İnnə lillahi ində kulli fitrin utəqa və zəlikə fi kulli leylə." Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurub, həqiqətən hər iftar vaxtı Allah Teala bəzi insanları oddan xilas eləyir, oddan azad eləyir və bu da hər gecə olur. Bu hədisi də İbn Məcə rəvayət eləyib və Şeyx Albani səhih olduğunu deyib. Və çalışmaq lazımdır ki, orucdu ikən və iftar edərkən xüsusən Allah Teala'ya dua etmək və Allah Teala'dan bağışlanma istəmək. Bəlkə insan bunun səbəbi ilə Allah tərəfindən bağışlanar və onun hər gecə oddan azad etdiyi kəslərdən biri olar. Oruc açdıqda isə açan kimi Peyğəmbərimiz sallallahu aleyhi və səlləm bu duanı edərdi: "Zəhəbəl zəməu və bitəllətil uruqu və səbətəl əcru inşallah." Susuzluq getdi, damarlar islandı və əcr, yəni savab, sabit oldu inşallah. Bu hədisi də Əbu Davud rəvayət edib və Şeyx Albani buna Həsən deyib. Oruclu kəsin ədəblərindən dördüncüsü, səhuru gecikdirmək və səhuru tərk etməmək. Keçən dəfəki dərslərdən birində bu barədə danışmışdıq və Peyğəmbərimizin sallallahu aleyhi və səlləm bu hədisini də öyrənmişdik ki, təsəhharu fə innə fis suhuri barəkə. Səhur edin, həqiqətən səhurda bərəkət vardır. Bu hədisi Buxari və Müslim rivayət eləyib. Həmçin qeyd eləmişdik ki,
Sahurun ən yaxşı vaxtı, ən son vaxtıdır, gecənin ən son vaxtıdır və Peyğəmbərimiz sallallahu aleyhi və səlləm sahur edib bitirəndən iqama olana qədər yalnız 50 ayəli vaxt qalardı. Bu da ona sübut edir ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm sahuru ən gec vaxtında eləyərdi, onu gecikdirərdi. Orucunun ədəblərindən beşincisi, dili və başqa orqanları, başqa əzaları günahlardan, haramlardan qorumaq. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurub, Əs-siyamu cünnə, fə idə kənə yəvmə savmi əhədikum, fələ yarfəs və lə yəchəl. فَإِنْ اِمْرُؤُنْ قَاتَلَهُ اَوْ شَاتَمَهُ فَلْيَقُلْ اِنِّي صَائِمْ Peyğəmbərimiz s.ə.v. buyurub, oruc qalxandır və əgər birinizin oruc tutduğu gün olarsa, o pis söz danışmasın və cahillik etməsin və əgər kimsə ona onunla vuruşarsa və onu söyərsə, desin ki, mən orucluyam. Hədisi Buxari və Müslim rəvayət etmişdi. Başqa bir hədisdə Allah elçisi sallallahu aleyhi və səlləm buyurub, Mən ləm yədə qavlə zuri vəl amələ bih vəl cəhl fəleysə lillahi həcə fi ən yədə ta'aməhu və şərabəh. Buxarinin rəvayət etdiyi hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurub, Kim pis sözü və ona əməl etməyi və cahilliyi tərk etməzsə, Allahın onun yeməyini və şərabını, yəni içməyini tərk etməsinə ehtiyacı yoxdur. Bu iki hədis də bizə onu öyrədir ki, oruclu kəs yeməkdə və içməkdə oruc tutduğu kimi, həmçinin pis söz danışmaqda, cahillik etməkdə, başqa günahlara düşməkdə də özünü qorumalıdır və oruc tutmalıdır. Çünki orucun ərəb dilində olan mənası, termin olaraq yox, dildə olan mənası imsək, yəni saxlamaq, tutmaq deməkdir. Və necə ki, oruc insanın özünü orucu pozan amillərdən saxlamasıdır, yeməkdən, içməkdən və s. Həmçinin insana vacib olan da odur ki, dilini və başqa əzalarını da günahlardan saxlasın. Hər bir vaxtda bu ona vacibdir, oruc vaxtı isə daha da qüvvətlənir bu məsələ. Sonra orucluğunun bəzi əməllərindən söhbət açaq və onlardan birincisi oruc tutanları yedizdirmək, onlara iftar vermək. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm səhih hədisdə buyurub, Mən faddara saimən fələhu mislu əcrih. Qeyr ənəhu lə yənqusu min əcris saimi şey. Kim oruc tutana iftar verərsə, onun qədər əcr qazanar. Yalnız oruc tutanın orucundan, yəni orucunun savabından heç bir şey azalmaz. Bundan başa düşürük ki, əgər bir kəsi iftar etməyə dəvət edirsənsə və ya ona yemək alıb verirsən, iftar etdirirsənsə onu, onun oruc tutduğunda qazandığı əcr qədər sən də qazanırsan və onun əcrindən, onun savabından heç bir şey azalmır. Sonra oruc tutanın əməllərindən ikincisi, çoxlu sədəqə vermək və səxavətli olmaq. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm İnsanların ən səxavətlisi idi və ən səxavətli olduğu vaxt isə Ramazan ayı idi. O vaxt ki, Cəbrail əleyhissalam onunla görüşür və onlar bir yerdə Quran öyrənərdilər, Quran oxuyardılar. Və bu barədə keçən dəfəki dərslərin birində danışmışdıq və hədislərin birində də keçir. Fələ Rasulullahi sallallahu aleyhi və səlləm xinə yəlqahu Cibril əcvadu bil xeyri minə rihil mursələ. Buxari və Müslim rəvayət edir ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm
Cəbrail onunla görüşdükdə, yəni Ramazan ayında xeyrə görə göndərilmiş küləkdən daha səxavətli idi. Göndərilmiş küləkdən niyə? Çünki külək sürətlidir və onun faydası, xeyri hamını əhatə edir. Və ona görə də səhabələr Peyğəmbərimizin sallallahu aleyhi ve sellem səxavətli olmasını göndərilmiş küləyə bənzədərdi. Yəni, xeyirdə daha sürətli, daha tez idi və həmçinin onun xeyri, faydası hamını əhatə edirdi. Ramazanda edilən əməllərdən üçüncüsü Quranı çox oxumaq və başqa aylardan ən çox Ramazan ayında Quran oxumaq lazımdır. Peyğəmbərimiz sallallahu aleyhi ve sellem belə edərdi. Hər gecə Cəbrail əleyhissalam onun yanına gələr və onlar Quran oxuyardılar, Quran öyrənərdilər. Və həmçinin bu səhabələrin və salih sələflərimizin də yoludur. Onlar bütün başqa əməlləri bir az azaldar və ən çox etdiyi əməl, ibadət Quran oxumaq olardı. Və Quran Ramazan ayında indirilib. Allah Teala buyurur: "Şəhru Ramazan əlləzi unzilə fihil Qur'an hudən linnəsi və beyinətin minəl hudə vəl furqan." Bəqərə surəsində 185-ci ayədə Allah Teala buyurur: "İnsanlara hidayət olan, hidayətin və haqqı batildən ayırt edənin açıq aydın dəlilləri olan Qur'an Ramazan ayında nazil edilmişdir." Orucunun Ramazan ayında etdiyi əməllərdən dördüncüsü, Ramazan ayında gecə namazı və ya təravih namazı qılmasıdır. Və daha yaxşı olar ki, müsəlman təravih namazını cəmaatla bir yerdə qılsın, məsciddə qılsın. Çünki bu Peyğəmbərimizin sallallahu aleyhi ve sellem və ondan sonra gələn Raşidi xəlifələrinin və sələf salihin yoluydu. Peyğəmbərimiz sallallahu aleyhi ve sellem buyurub: "Mən qamə Ramazanə imanən və ihtisabə, xufirə ləhu mə təqəddəmə min zəmbih." Buxari və Müslim rivayət etdiyi hədisdə Peyğəmbər s.ə.v buyurur: "Kim Ramazanı imanla və savabını Allahdan gözləyərək gecə namazında keçirərsə, yəni Ramazanda gecə namazı qılarsa, onun keçmiş günahları bağışlanar." Orucunun edəcəyi əməllərdən beşincisi etikafdır. Və etikaf bir müsəlmanın məsciddə müəyyən bir vaxt qalmaqla özünü başqa dünyavi məsələlərdən, dünyavi işlərdən uzaqlaşdıraraq yalnız Allaha ibadətlə məşğul olmasıdır. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm Ramazanın son 10 günündə etikafa girərdi və vəfat etdiyi il isə 20 gün etikafa girmişdi və etikafa girmək imkanı olan şəxs çalışmalıdır ki, etikafda sırf Allaha ibadətlə məşğul olsun və başqaları ilə çox danışmağı, çox yeməyi və s. məsələləri tərk eləsin. Çünki etikaf ibadət üçündür, oyun üçün, əyləncə üçün deyil və çalışmalıdır ki, qəlbindən hər bir şeyi çıxartsın və yalnız Allaha ibadətlə məşğul olsun. Orucunun edəcəyi əməllərdən altıncısı, Qədir gecəsini tapmağa çalışmaq və onu ibadətdə, namazda, duada, həmçinin Quran oxumaqda və başqa ibadətlərdə keçirmək. Peyğəmbərimiz sallallahu aleyhi ve sellem buyurub: "Təhərru leylətəl qadr fil vitri minəl əşril əvaxir min Ramazan." Ramazanın son 10 gecəsindən tək gecələrində Qədir gecəsini axtarın. Hədisi Buxari və Müslim rivayət etmişdi. Və bu da dəlildir ki, Qədir gecəsi Ramazanın son 10 gecəsindən biri və tək olan gecəsidir. Ya 21-ci gecə, ya 23-cü, ya 25-ci, ya 27-ci, ya da 29-cu gecəsidir. Və bu barədə inşallah gələn dərslərimizdə daha ətraflı danışacağıq. Və Peyğəmbərimiz sallallahu aleyhi və səlləm
məhz son 10 gündə, Ramazanın son 10 gündə etiqafa girərdi ki, Qədir gecəsini ötürməsin və Qədir gecəsində etiqafda olsun və Qədir gecəsini tapmağı və onu namazla keçirməyi bizə əmr etmişdi. Buxari və Müslim rivayət etdiyi hədisdə gəlir: Mən qamə leylətəl qadri imanən və ihtisabən ğufrə lehu mə təqaddəmə min zənbih. Kim Qədir gecəsini imanla və savabını Allahdan gözləyərək namazda keçirərsə, onun keçmiş günahları bağışlanar. Və bugün qeyd edəcəyimiz orucunun əməllərindən sonuncusu, yeddincisi Ramazan ayında ümrə etməkdir. Ramazan ayında edilmiş ümrənin savabı başqa aylarda edilmiş ümrələrdən daha çoxdur. Çünki Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurub: Umratun fi Ramazan ta'dulu həccə, əv qal həccətən məi. Buxarinin rivayət etdiyi hədisdə Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurub: Ramazanda edilmiş ümrə həccə bərabərdir və ya deyib, mənimlə birlikdə həccə bərabərdir. Və kimin ki imkanı çatırsa, kim ki bacarırsa, çalışsın Ramazan ayında ümrə etsin. Əgər başqa aylarda və Ramazan ayında ümrə etmək seçimi arasında qalarsa, onda Ramazan ayında ümrə etmək seçsin. Çünki hədisdə gəldiyi kimi, Ramazan ayında edilən ümrənin savabı, həccin savabı və ya Peyğəmbərimizlə birlikdə edilən həccin savabıdır. Və bununla bugünkü dərsimizi yekunlaşdırırıq və burada qeyd edilən bəzi ədəb və əməllər barədə inşallah gələn dərslərimizdə daha geniş danışacağıq. Allahdan istəyirəm bizə bu ədəbləri və əməlləri yerinə yetirməyə müvəffəq eləsin və Allah da Allah bizi kamil şəkildə oruç tutmağı nəsib eləsin və həmçinin etdiyimiz bütün əməlləri bizdən qəbul eləsin və bizi bağışlasın və bizə rəhm eləsin və bizə faydalı elm versin. Və sallallahu və səlləmə alə nəbiyinə Muhammed.